Azərbaycanda bu gün 19286 nəfər vaksinasiya olunub. Gün ərzində 1-ci mərhələ üzrə vaksinasiya olunanların sayı 4702, 2-ci mərhələ üzə vaksinasiya olunanların sayı 14584 nəfər təşkil edib. Bu günə qədər vurulan vaksinlərin ümumi sayı 1 milyon 536328. 1-ci mərhələ üzə peyvənd olunanların ümumi sayı 98005, 2-ci mərhələ üzə vaksinasiya edilənlərin sayı 556323 nəfər təşkil edir. Ölkədə vaksinasiya hazırda tibb məntəqələri ilə yanaşı səyyar şəkildə aparılır. Artıq may ayının içindən etibarən Covax platforması çərçivəsində ölkəmizə gətirilən 84 min doza Vaxservia peyvəndinin də tətbiqi ilə başlanılıb. İlkin olaraq 60 yaş və daha yuxarı şəxslərə tətbiq olunan vaksin poliklinikalarda deyil, paytaxt və bölgələrdə xüsusi ayrılmış 17 xəstəxanada aparılır. Vakserviya peyvəndə olunmaq istəyən vətəndaşlar Bakı Sağlamlıq Mərkəzi, Egə Hospital, Mərkəzi Klinik Xəstəxanası, Caspian International Hospital, Mərkəzi Neftçilər Xəstəxanası, Leyla Medical Center, Diaqnoz Tibb Mərkəzi, Akademik Mirqasımov adına Respublika Klinik Xəstəxanası, Modern Hospital, Bakun Medical Plaza. Abşeron rayon mərkəzi xəstəxanası, Sumqayıt Hospital, Sumqayıt şəhər 1 saylı xəstəxana, Gəncə 1 saylı Abbas Səhəd adına şəhər xəstəxanası, Mingəçevir şəhər mərkəzi xəstəxanası, Lənkəran rayon mərkəzi xəstəxanası və Şəki rayon mərkəzi xəstəxanasına müraciət edə bilərlər. Səhiyyə Nazirliyinin mətbuat katibi Pərviz Əbubəkirov rəiyyəti açıqlamasında bildirdi ki, vaksin və peyvəndin poliklinikalarda tətbiq olunmamasının əsas səbəbi səhiyyə işçilərinin yükünün azaldılmasıdır. Vakszevriya vaksin üçün məntəqələrin ayrı olmasının səbəbi bizim poliklinikalarda həkimlərimizin yüklü olmasıdır. Ona görə də biz belə qərarə gəldik ki, vakseriya vaxsini üçün ayrıca məntəqələr yaradılsın, həm yaranacaq sıxlıxın da qarşısını almaq üçün. Vax Vaks zevriya vaksinindən artıq Avropa ölkələrində 34 milyondan artıq insan istifadə edib. Düzdür, müəyyən mərhələdə müəyyən mübahisəli məqamlar var idi, lakin Mədəni səhiyyə təşkilatı araşdırmalar apardı və o araşdırmaların sonunda bu vaksinin effektivliyini təsdiqlədi və bütün ölkələrə bu vaksinlə yararlanmağı tövsiyə etdi. Azərbaycan da həmin ölkələrdən biri olacaq və bu gündən sonra Azərbaycanlılar da bu vaksinlə istifadə etmə imkanı yaranır. Və hal-hazırda bilirəm ki, ekran qarşısında yerləşib tərəddüd edən vətəndaşlarımız da var ki, etim ya etməyim. Mən onların nəzərinə çatdırmaq istəyirəm, Dünya Səhiyyə Təşkilatı, bütün dünya ölkələrinin səhiyyə qurumları, bütün həkimlər hamısı bir səslə deyir ki, vaksinasiya olmaq lazımdır. Pərviz Əbülbəkirovun sözlərinə görə ölkəyə fərqli şirkətlərin istehsal etdiyi vaksinlərin gətirilməsi vətəndaşların seçim imkanını daha da artırır. Nə qədər çox vətəndaş peyvənd olunacaqsa, Yəni biz peyvənd olunmuş vətəndaşlar, peyvənd olunmayan hissəni o virustan qorumuş olacaq. Amma bunun üçün bizim ölkəmizin vətəndaşlarının 60-70% peyvənd olmalıdır İsraildəki kimi. Ona görə də ə, çox aktiv olmalarını xahiş edərdik. Ə, qeyd etdim ki, Cənubi Qafqaz ölkələri arasında Azərbaycan 1-ci var tibbənlənməyə. Bunun bizim hökumətimiz, prezidentimiz biziz üçün bu şəraiti yaradıb və mən çox istərdim ki, artıq görürsüz ki, seçim də var. Mən çox istərdim ki, biz bu şəraitdən yararlanaq və biz bu virusa qalib gələn ölkələrin sıyasında olaq, kollektiv immunitet qazanmış birinci ölkələrdən olaq. Pərviz Əbubəkirov onu da qeyd etdi ki, yaxın vaxtlarda ölkəyə gətirilən 300 min doza Sputnik V vaksininin də tətbiqinə başlanılacaq.